Vertebra Onurğa Tibb Mərkəzində dərslərimizdən biri də fizioterapiya kurslarıdır. Fizioterapiya kurslarını Onurğa Mərkəzinin reabilitoloq terapevti Səfərli Rəfiqə ali dərəcəli həkim tədris eləyir və tədris müddətini mən sizə indi göstərmək istəyirəm. Tədris müddətində biz tələbəni qəbul edirik və Rəfiqə xanım sizə geniş ətraflı məlumatı fizioterapiya haqqında çatdıracaq. Fizioterapiyanı biz əsas 3 istiqamətdə tədris edirik. Birinci növbədə nəzəri hissə. Tələbə ilə nəzəri hissəni keçdikdən sonra biz aparatları öyrədirik. Klinikamızda xarici aparatlardır. Bu çatanoqa, intellekt, yəni son müasir tələblərə cavab verən bir aparatdır və bu da gördüyünüz kimi şokmaster zərbə dalğalı terapiya aparatıdır. Bu aparatları öyrətdikdən sonra tələbədən nəzəri hissəni və aparatların işləmək qaydasını təhvil aldıqdan sonra biz xəstə üzərində izahat veririk. Və hal-hazırda xəstəmizdə onurğa problemidir və onurğa ilə bağlı biz ən çox istifadə edədiyimiz aparat şokmaster aparatıdır. Bugün bunu biz tələbəyə göstərəcəyik. Bundan hansı dozalarda istifadə edirik, buradan dozaları tənzim edirik və zərbə dalğasının sayını təyin edirik. Bu adətən 3000-3500 olur və bundan sonra biz başlayırıq prosesə. Prosesə başlamamızdan əvvəl həmin hissəni mütləq gellə işləyirik və başlayırıq işləməyə. Hal-hazırda biz tələbəyə öyrətdiyimiz nahiyənin nə cür şəkildə eləməsini ondan tələb eləyəcəyik. Deməli, birinci növbədə supraspinatus əzələsinə və bir də trapezə bənzər əzələnin aşağı hissəsinə işləmək lazımdır. Və bu minvalla biz tələbə qəbul eləyərkən gördüyünüz kimi hər diaqnoza uyğun, çünki kurslarımız klinika daxilindədir və klinikada gələn bütün pasiyentlər üzərində, canlı xəstə üzərində işləyərək həm nəzəri, həm praktiki, həm də fərdi iş olaraq mən açıqlamasını verim sizə. Nəzəri hissəsini Rəfiqə xanım yenə tədris eləyir bizdə. Praktik hissəsini tələbə xəstə üzərində işləyərək, fərdi işsə sonda biz tələbəyə xəstəni təklif eləyirik və o tələbə tək başına işləməyi öyrənir. Çox yüksək səviyyəli tədrislə biz sonda QR kodlu beynəlxalq sertifikat təqdim edirik.